إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز. فإن أصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. قال الله تعالى في كتابه الكريم: أعوذ بالله من الشيطان الرجيم إن الله اشترى من المؤمنين أنفسهم وأموالهم بأن لهم الجنة. Muhterem Müslümanlar, her birimiz bu günlerde en gururlu, hakaretli günlerimizi yaşıyor. 2020 yıl Sentyabr'ın 27'sinde Ermenistan'ın növbəti tahribatının karşısını almak maksadiyle başlayan ve 44 gün devam eden hərbi əməliyyatlar neticesinde Azerbaycan ordusu Ermənistan silahlı qüvvələrini darmadağın etti. Uzun iller düşman torpağı altında, düşman tapdağı altında olan torpaqlarımız işğaldan azad edildi. Allah'ın izniyle, hamdolsun Allah'a. Biz 44 gün ərzində təkcə ərazi bütövlüyümüzü təmin etmədik. Hem de adaleti, milli liyakatimizi bərpa ettik. Değerli Müslümanlar, Allah nezdinde Peygamberlik mertebesinden sonra en âli derece şehitlik mertebesidir ki bu Allah yolunda, Allah rızası namine din, namus, vətən ve müqəddəs değerler uğrunda can feda etmektir. Yüce Allah bu yolda canını feda edenlere çok büyük nimetler verdik. Bu hafta Tövbe suresinin 111. ayetinde Yüce Allah böyle buyuruyor: Allah şüphesiz ki Allah yolunda vuruşup öldüren ve öldürülen müminlerin canlarını ve mallarını cennet mukabilinde satın almış. Aziz Müslümanlar, Allah'ın elçisinin sahabeleri Allah'a ve Resulüne verdikleri şehitlik sözünü Bedir'de, Uhud'da, Mute'de yerine getirdiler. Onların yoluyla giden ecdadımız tarihte bu şücaati gösterdiği gibi azadlık yolunda da canlarından geçen hemvatanlarımız imanlarına, vətən sevgilerini katarak bize azad ve firavan yaşayacağımız bir ölçü koyup gettiler. Bu iki sevgiyle vətən övladları bir şehit gibi halkımızın hem kalbinde hem de dilinden dökülen misralarda ebedileşmişler. Bu iki sevgi uğrunda tecavüze ve haksızlığa karşı çıkmakla aynı zamanda tarih sayfalarına ve yaddaşlara hak olundular. Onlar bize ruh veren ve hiçbir zaman unutmayacağımız bir kahramanlık destanı yarattılar. Bakara suresinde Yüce Allah bu hakta bile değil. Allah yolunda öldürülenlere, şehit olanlara ödemeyin, aksine onlar diridirler. Lakin siz bunu terk etmirsiniz. Başka bir ayette ise Allah yolunda öldürülenleri hiç de ölü zannetme. Asil hakikatte onlar diridirler.
onlara Rəbbi yanında ruzi əta olunur. Onlar Allahın öz mərhəmətindən onlara bəxş etdiyi nemətə sevinir, arxalarınca gəlib hələ özlərində çatmamış kəslərin ahirətdə heç bir qorxusu olmayacağına və onların gəlmişsə görməyəcəklərinə görə şadlıq edirlər. Onlar Allahdan gələn nemət və mərhəmətə görə həm də Allahın müminlərin mükafatını bıça çıxarmayacağına görə sevincək olurlar. Şəhidlik mərtəbəsinin mümin üçün ən ali məqam olduğunu bir hədis-i şərifdə Rasulullah sallallahu aleyhi ve sellem belə ifade edir. Yer üzerindeki her bir şey verilse bile cennete dahil olan hiçbir kəs dünyaya geri qayıtmaq istemez. Ancaq şehit belə deyil. O gördüğü hürmet ve ehtiram sebebiyle tekrar dünyaya dönmek ve 10 dəfə şehit olmak ister. Diyerek ümmetinden şehitlik için can adamlara güzel müjdeler vermiş, azadlığın sirlerini ruhun aşılamasında görmüştür. Yani bu ruhun sahipleri sanki ey vətənim, sen olasan Gülistan, sana her an can kurban diyerek 44 günlük vətən müharibəsində canlarını koysalar da azad bir ülkenin bağrında solmayan çiçeklere çevrildiler. Allah tüm şehitlerimize rahmet eylesin. Ela inne ahsenel kelam ve eblagan nizam. Kelamullahi melikil azizil allam kema kâlallahu teâlâ ve tebâreke fil kelam. وإذا قرأ القرآن فاستمعوا له وانصتوا لعلكم ترحمون إن الدين عند الله الإسلام. الحمد لله حمد الكاملين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين تعظيما النبي تكريما لفخامة الشأن الصفي فقال عز وجل من قائل مخبر الأمر إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما اللهم صل على محمد وعلى آل محمد كما صليت على إبراهيم وعلى آل إبراهيم إنك حميد مجيد وبارك على محمد وعلى آل محمد كما باركت على إبراهيم وعلى آل إبراهيم إنك حميد مجيد إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والمنكر والبغي يعظكم لعلكم تذكرون